Salam əziz uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün də xoş gördük sizləri. Necəsiz? Yaxşı keçir bayramınız? Bəli, mən o qədər sevincliyəm. Siz də əla. Bilirsiniz də, bu bayram çox gözəl bayramdır. Bu bayramda hamı sevincli olur. Həm təbiət oyanır, həm özümüz də belə şad oluruq. Adət-ənənələrimiz ki var, qəşəng keçir, qəşəng. Bilirsiniz necədir? Bu qədər adət-ənənələrimiz var. Onlara ki, hamısını biz eləyirik. Hamısı yerli yerində olanda insanda başqa ab-hava olur. Baxın, məsələn biz nə edirik? Qəşəng əvvəldən təmizlik eləyirik, sonra başlayırıq şirinlər bişiririk, sonra gedirik məsələn qohumların, böyüklərin evinə. Necə olur? Eynimiz açılır. Görmədiyimiz qohumlarımızı, dostlarımızı nə vaxt ki görmürük, gedirik, onları yad eləyirik. Əlbəttə ki, bunlar hamısı insanda təsir qoyur. Mən də ona görə baxın, sevinirəm, şad oluram sizin kimi. Baxın uşaqlar, bunları hamısını bizə çəkin, göndərin, çiçək bacınızdan bölüşün. Təhcə çiçək bacınız yox, Baxın, o biri dostlarınız da görəcək sizin şəkillərinizi, sizin adət-ənənələrinizi, onlar da öyrənəcəklər. Ona görə də uşaqlar, gəlin, bunları bizdən bölüşün. Şəkillərini çəkə bilərsiniz, oturub qəşəng sizdə adət-ənənələrinizdən rəsmlər çəkə bilərsiniz. Ümumiyyətlə, adət-ənənələriniz nə cürdür? Nənə-babalarınız sanki danışırsınız, söhbət edirsiniz. O vaxtı necə olub? İndi necə qeyd edirsiniz? Şirniləri necə bişirirsiniz? Öyrənmisiniz? Məxsusən qız uşaqları qəşəng gedirlər, nənələrinin, analarının yanında oturub qəşəng şirini düzəldirlər, bişirirlər. Naxışlar vurmaq öyrənirlər. Öyrənmisiniz? Aha, əla. Bir dəqiqə, səsləri eşidirsiniz uşaqlar. Bu nə səsdir belə? Yenə gəldi. Ay Allah, bu nə səsdir belə? Bu vaxtlar belə olur da, bilmirəm. Bax, ən sevmədiyim bayramda budur. Heç yaxşı iş deyil. Ay Allah. Bu nə idi ay Allah, ürəyim üzüldü. Ay can, nə tərli qorxdun çiçək bacı. Sevinirim, bu nə işli görürsən sən? Ay can, çiçək bacı. Bu işdə burnumdan gətirir də bayramı. Ay Allah. Ürəyin üzüldü. Sən bu bayram günü məni öldürmək istəyirsən də burada, hə? Amma mən fikirləşdiyim kimi qorxmadın, çiçək bacı. Mən istəyirdim ki, sən hoppanasan, yıxılasan yerə, ürəyin getsin. Sağ ol, çox sağ ol. Burada məni yıxmaq istəyirdin, hə? Nə bilim, hədə istəyirdim də. Birini də atım, çiçək bacı, birini də atım. Yox, dayan görüm, cəmatı qorxuzursan burada. Tək mən deyiləm, ha. Çoxludur, atım. Yox, eləmə. Atım, gəl. Bəsdir. Gəl. Hoppa. Bəsdir də nə olar? Hə. Bu nə işdir görürsən axı sən? Yaxşı eləyirəm. Gedək tapmacaya səndən danışacam mən indi. Yaxşı. Tapmacam vaxtıdır. Bayramı da burnumdan gətirdi də bu. Getdik tapmacaya. Mənə bax. Bu nə işdir görürsən sən məndən? Bayramdır da, çiçək bacı. Sən qulaqlarını dartmaq lazımdır. Eləmə, bayramdır. Hə uşaqlar, bugünkü tapmaca oyunumuza da xoş gəlmisiniz. Bəli, bugünkü tapmacamız bu cürdür. Qanadı var quş deyil, buynuzu var qoç deyil. Aha, çətin oldu deyəsən biraz sizə, hə? Narahat olmayın, yaxşı fikirləşin, tapacaqsınız. Hə, aşağıdakı nömrələrə cavabları yazın, göndərin. Tez olun. Hoppa, hoppa.
nəğməsi, elim ovam sevinər, birlikdə nəğmə deyər, sonra keçərlər evə, adət üzrə bax belə. Evdə açılmış süfrələr, orada nələr var nələr. Qırmızıdır yumurta, fındık qoz da var orada. Balıq başı başdadır, süfrədə o başdadır. Yeməkləri xoş ətli, süfrələr bərəkətli. Birdən qapı açılar, evə papaq atılar, atılan papaqlara toz fındıqlar yığılar. Birdən qapı açılar, evə papaq atılar, atılan papaqlara toz fındıqlar yığılar. Gələr zümrənin səsi, aşığı şən nəğməsi, elim obam sevinər, birlikdə nəğmə deyər, sonra keçərlər evə, adət üzrə bax belə. Nə oldu çiçək bacı sənə? Hələ də ürəyim əsir acırtdan. Elə sənin ürəyində hər şeyə əsir, hər şeyə üzülür. Bir dənə normal sən yaşaya bilmirsən, ay çiçək bacı, hə? Nə var burada səndəki? Yo, heç nə yoxdur. Yəni burada, yəni bu boyda partlayış səsi, partlayış. Yəni mən hələ yaxşı dayandım ha. Yəni ay Allah, hər dəfə belə olur. Hər bax bu vaxtlar gələndə mənim ən sevmədiyim iş budur da. Niyə bu işi görürlər axı? Niyə cəmaatı qorxudurlar? Nəyə lazımdır axı bu? Ay çiçək bacı, marağı da bundadır da. Nəyə maraqlıdır? Qəşəng yandırırsan, sağa atırsan, sola atırsan. Hə, O da millət də qəşəng qorxur. gedir. Hə? Millət də qorxur. Qorxsunlar da, elə gülməli budur da. Və insanlar qorxanda belə adama çox gülməli gəlir. Yəni qıraqdan baxırsan, ürəyin gedir gülməkdən. Hələ ay çiçək bacı bilirsən nə etmişdim? Deməli, gördüm ki, bir dənə baba gedir. Əlində əsa, gəzə-gəzə gedir. Yazıq baba. Mən də dedim ay can, fürsətdir. Götürdüm, birini atdım, qəşəng. O da belə bom belədir. Baba salamatdır. Qoca baba, hə, sağdır. Düzdür, yıxıldı yerə, əlindən əsa düşdü, yıxıldı. Ay Allah, necə də danışır. Deyinirdi nəsə, amma bilmədim nə danışırdı, eşitmirdim səsdən. Hə, sonra deyinə belə, nə bilim, dodağının altında deyinə çıxdı getdi. Amma çiçək bacı, o yerə yıxılanda o qədər güldüm ki. Güldün hə? Çox gülməlidir Necə hə? yıxıldı yerə ay çiçək bacı. Çox siz nə fikirləşirsiniz bu barədə? Bu barədə mənə yazın görüm siz nə edirsiniz. Yəni bu işi görürsüz, görməyin ha. Amma təsəvvür eləyin. Yol gedirsiniz, yəni özünüzü fikirləşin. Yəni başqalarını demirəm. Fikriniz yoxdur, yəni öz aləmizdəsiz. Birdən belə bir, mən ki sizlə danışırdım, birdən partlayış səsi, qorxursunuz. Yəni. Amma qəşəng qorxdun, ne çiçək bacı? Ay. Bax belə deyim də, səni nənəvi o cür qorxursalar, bacıvı o cür qorxursan, sənə xoşuna gələr? O nə
danışıqda danışırsan? Mənim nənəmi Hə. kim niyə qorxutsun ki? Özdə mən həmin adamla dalaşaram ki, sən Aha. kimsən ki mənim nənəmi, bacımı qorxudursan? Bəs sən kimsən ki, cəmaatın bacısını, babasını, nənəsini qorxudursan, hə? Ay çiçək bacı, dükanlarda satılır da, indi satılır. Bayramdır, gedirik biz də alırıq, istifadə eləyirik. Hər şey ki, dükanda satır gərək alasan. Hə. Cırtdan. Yaxşı, zəng gəlir, dostumuz gözləyir. Gedək müsabiqəyə cırtdan. Gedək uşaqlar. Gedək. Getdik. Getdik! Çiçək bacı, birini də atım, atım da. Atım, Mən- bura, bura. Nə atın? Bayaqdan bir saat söz danışdım sənə. Salam mənim əziz dostum, necəsən? Yaxşı, Adın nədir? Tunar. Deyəsən sən də qəhrəman olmağa gəlmisən. Hə? Bəli, Hə, Bəli. neçə yaşın var? Qəhrəman Tunar. 10. 10 yaşın var sənin. Hə, onda hazırsansa başlayaq oyunumuza. Xanalardan birini Bəli. seç. Başlayaq. 1. 1. Getdik. Hər şey. Baba. Hə, dostum. Görürsən? Bəli, Oy, burada qutular var və sən bu qutuların içində müxtəlif əşyaları tapmalısan. Bizə ən azı 7 doğru cavab verməlisən. Ona görə diqqətli ol və düzgün cavablandır. Hazırsan? Başlayaq? bəli. Başladıq. Bir də açılır. Diqqətli bax. Hazırsansa başlayaq. Bəli. Tez-tez rəqəmin adını və içində nə olduğunu bildir. 1 boşdur. Boşdur. Boş deyil, İki əslində almaz. topdur. 2 nədir? Almaz. Ha, almaz. Aha. Sonra. Qarpız. Hansında? 3 qarpız. 3 də qarpız. Baxaq. Ya, o dinozavr imiş. Sonra. Tunar. La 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 la. Tez ol. Tunar. Tez ol. Vaxtın Dört. azalır. 4 apelsin. 4 portağal. Aferin. Sonra. Sonra tez ol. Vaxt az qaldı. 14 banan. 14 banan. Aferin. Vaxtı tamam oldu. Təbrik edirəm 5 səni. maşın. Tamam oldu vaxtın. Vaxtın tamam oldu. Təbrik edirəm. İndi baxaq görək sənin nə qədər xalın var. Getdi. Hə dostum, 40 xal qazandın. Yenidən qəhrəman olmaq istəyirsənsə, yenidən bir xana seç və gedək oynamağa. 5. 5. Getdi. Hə dostum, gördüyün bu lövhədə sənə riyaziyyata uyğun suallar veriləcək, riyaziyyata aid. İndi sən də onları tez-tez cavablandırmalısan. Hazırsan? Bəli. Getdi. 5 üstə gəl 3 çıx 6.
2. 2. 8 üstə gəl 6 çıx 7. 7. 7. Sonra 1 üstə gəl 4 üstə gəl 1. 6. 6. 1 üstə gəl 9 üstə gəl 7. 17. 17. 9 üstə gəl 1 çıx 7. 3. 3. 8 üstə gəl 1 üstə gəl 4. 13. 13. Aferin sənə. Doğru cavablandırdın. Təbrik edir səni cırtdan. Getdi. Hə dostum, sən bu oyunda 100 xal qazandın. Səni təbrik edirəm. Və bu oyunda iştirak etdiyin üçün sənə 10 xal cırtdan hədiyyə verir. Və 110 manat dəyərində hədiyyə qazandın bizdən. Təbrik edirəm. Çox sağ ol. Sağ ol. Sağ ol. Çiçək bacı. Bayramda gəzmisən heç? Mən evdə oturmamışam ki. Ancaq gəzmişəm. Xəbərim var. Bəli, və bu vaxtlardakı insan gedir, gəzir, bayram ab-havası da ziyarət eləyir. Hə, hə, Bəli, sən mənə maraqlıdır. Sən haralara getmisən? Yaxşı, qoy danışım. Deməli, Çiçək bacı. Səhər açılan kimi papağı qoydum başıma. Getdim. Düşdüm kəndin canına. Aha. Əvvəl dostlarımın evinə getdim. Onlarla bayramlaşdım. Anaları ilə, ataları ilə, nənələri ilə, babaları ilə. Çox istəyirlər axı məni onlar. Bəli. Ona görə dedim böyükdür də. Nənəm deyib ki, böyüklərlə bayramlaşmaq lazımdır. Əhsən. Getdim ora. Sonra getdim nənənin evinə də. İndi başqa nənələr, öz nənəmin yox ha. Kərim əmiyə də dəydim. Demək olar ki, bütün kəndi gəzdim. Qəşəng tapdıq babanı, birinci qorxutdum, sonra bayramını təbrik elədim. O da dedi ki, abala, sən nə vaxt düzələsən? Mən də dedim ki, ay tapdıq baba, heç bilmirəm ki, nə vaxt düzələcəm də, yəni ki. Sonra, nə bilim, getdim, gəzdim də. Sən nə eləmişsən? Bax, Haran gəzmirsən? məhəlləmizdəki əlbəttə böyükləri ziyarət elədim. Sonra getdim, bəzi nənələrin köməyə ehtiyacı var idi. Biri şirini bişirirdi, biri evi təmizləmək istəyirdi. Qəşəngcə getdim, onlara kömək elədim. Nə qəşəng ay Çiçək bacı. Sonra getdim dostlarımı görməyə. Dostlarımla biraz oturduq, söhbət elədik. Bəzi oyunlarımız var da, öz aramızda şeir oyunu demişdim sənə. Şeirli oyunu elədik. Yəni qəşəng oynadıq da bir xeyla. Sonra dostlarımla getdim. Böyüklərimiz ki var idi, məhəlləmizdə dedim lap yaşlı nənə, qoca babalarımız var. Dostlarımla getdik onlara. Onlarla bayram o qədər sevindilər. Dedilər, abala, nə yaxşı gəlmisiniz. Onların axı bəzən tək olurlar da, indi uşaqlar uzaqdadır, xaricdədir. Yazıqlar məsələn tək qalmışlar. Dedi, nə yaxşı bala gəlmisiniz, elə sizi gördüm, o qədər sevindim, o qədər xeyir dua elədilər, cırtdan. Nə yaxşı ay Çiçək bacı. Deyirəm ki, mən o qədər papaq atdım ki, yemək, içmək, şirniyyat, hamısından yığmışam Çiçək bacı. Nə qəşəngdir bu bayram. Bax, cırtdan, bir məsələ də var. Sən məsələn məhəlləndə ehtiyacı olanları tanıyırsan, məsələn onlar. Hamısını. Bax, onlara da köməklik yaddan çıxmasın ha. Siz də uşaqlar yəqin ki tanıyırsınız. Onları da bayramda nəzərə alın, mütləq. Cırtdan, zəngin səsini eşidirsən də yəqin ki. Eşidirəm. Gedək müsabiqəmizə, dostumuz gözləyir. Müsabiqədən sonra yenə davam edərik. Getdik uşaqlar. Getdi! Lay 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 lay. Salam mənim dostum, necəsən? Yaxşıyam. Adın nədir? Zəhra. Zəhra, qəhrəman Zəhra olmaq istəyirsən sən qəhrəman cırtdanla? Bəli. Onda nə edirik? Yuxarıdakı xanalardan birini seçirik və oyun oynayırıq, qalib oluruq.
Tez ol, tez ol. Altını. 6. Açılsın xalamız. Getdi. Hə, mənim gözəl ağıllı dostum Zəhra. Deməli, burada kasalar görürsən. Bu 3 kasanın birinin altında yumurta var. Və bu kasalar fırlanacaq və həmin yumurtanı tapmalısan. Qəşəng, diqqətli baxmalıyıq həmin kasaya. Razılaşdıq? Bəli. Başladıq. Diqqətli ol. Kasaya bax birinci. Gör yumurta fırlanıb harda dayanacaq. Hansındadır? Hansındadır? Üçüncüdə. Bax, bax, aferin sənə. Ağıllı dostum, getdik, təkrar oynayırıq yenə. Diqqətlə yenə bax. Fırlansın görək harda dayanacaq. Hansındadır? 2'də. 2'də. 3'də. Ay, birincidəymiş. Eybi yoxdur. Təkrar yenə oynayırıq. Diqqətli ol, diqqətli ol, diqqətli ol. La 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 la. Hansındadır? 3'də. Üçüncüdə. 3'də. Sən sənə təbrik edirəm. Bizdən 20 xal qazandın. Getdi o bir oyunumuza. Yuhu! Hə dostum, bizdən 40 xal qazandın. Əgər yenidən xal qazanmaq istəyirsənsə, ikinci oyunumuza davam eləyək. Hə? Bəli. Onda xana seç və başlayaq. İçini. 2. Açılsın ikimiz. Aha, getdi. Hə, mənim gözəl dostum. La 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 la. Hə, burada bəli xeyir sualı var. Və sən doğru cavab olanda bəli deyəcəksən, yanlış cavab olanda xeyir deyəcəksən. Hazırsan? Bəli. Getdi. Tez-tez cavab verərsən. Müəllimlər bizə bilik öyrədir. Bəli. Bəli. Çörək buğdadan hazırlanır. Bəli. Bəli. Tez-tez cavab ver. Şirniyyatda çoxlu şəkər olur. Bəli. Bəli. Azərbaycanda çay çox sevilir. Bəli. Bəli. Şəkər buranın dadı şirindir. Bəli. Bəli. Uşaqlar nağılları çox sevirlər. Bəli. Bəli. Aferin sənə. Aferin. Bizdən yenə xal qazandın. Gedək görə nə qədər xalın var. Getdik. Mənim qəhrəman dostum. Deməli, sən özün 100 xal qazandın və mən də sənə bizim oyunda iştirak etdiyin üçün 10 xal hədiyyə verirəm. Bu da o deməkdir ki, bizdən 110 manat dəyərində hədiyyə qazandın. Təbrik edirəm səni. Çok sağ ol. O biri dostlarıma da denən ki, gəlsinlər cırtdanla bərabər oyun oynasınlar. Onlar da qəhrəman olsunlar. Sağ ol. Sağ ol.
Sağ ol. Sağ ol. Sağ ol. Çiçək bacı, Bəli. bilirsən nə olub? Nə görmüşdüm mən? Nə görmüşdün? Gördüm ki, həyətdə hansısa uşaq fındıqları yerə atmışdılar. Aa. Mən əvvəl elə bildim ki, zibildir. Yaxınlaşdım ki, yerdən götürüm də atım zibil qutusuna. Aha. Birdən gördüm ki, bunların hamısı bütöv imiş. Elə pis Vay. oldum ay çiçək bacı. Elə pis oldum da qalmışdı da uşaqların ayağının altında hamısı. Niyə belə eləyirlər axı, hə? Əgər Bilmirəm. xoşun gəlmirsə, apar başqasına ver. Bəli. Və yaxud da artıqdırsa, yenə apar başqasına ver. Yeyə bilməyəcəksənsə, bu papağı niyə atırsan axı sən? Doğrudan da uşaqlar düz deyir cırtdan. Həqiqətən də bu iş düz deyil ha. İsrafdır da, bu qədər zəhmət çəkilib. Bunlar hazırlanır. Həm də ki, nə olsun ki, yəni çoxdur. Yəni biz dedik də bayaq, gərək olmayanlar üçün də verək də. Hələ Nə bilirsən olacaq? nə gördün? Şəkər buranı, qoğalı, paxlavanı atan görmüşəm yerə. Görmüşəm ki, atıblar, yəni qoyublar kənara, yeməyiblər də, xoşlarına yəqin gəlməyibdi. Qoyublar kənara. Görürsən. Bax sən bunu niyə kənara qoyursan axı, hə? Bir ağlın kəsmir ki, mən bunu yeyə bilmirəm. Mən dostuma aparım verim. Deyək ki, dostum da yeyə bilmir. O biri dostuma aparım verim. Hə? Bəli, düz Yerə cırtdan. atmaq nədir? Yerə qoymaq nədir ay uşaqlar? Çox pis işdir uşaqlar. Necə Əslində əsəbləşmişdim çiçək bacım. bəli, bunları biraz görəndə. insan narahat olur ki, həqiqətən bu işlər nədir belə eləyirlər. Yəni, bu nə işdir görürlər. Həqiqətən də baxın da, bu qədər mən dedim yenə zəhmət çəkilir, bunlar hazırlanır. Ümumiyyətlə bayram ab-havasında belə işlər ümumiyyətlə yaxşı iş deyil. Heç vaxt yaxşı iş deyil. Baxın, bir növ israfdır da, deyil, elə uşaqlara o cürdür də. Baxın, Çiçək bacı, bax indi bir dənə şəkərbura bişirirlər də, hə, məsələn. Şəkərbura bişirmək üçün bax indi torpaq bəhrə verir. Sümbül yetişir. bəli. Uşaqlar diqqətlə qulaq asın. Günəş xidmət eləyir. Su onu böyüdür. Sonra sümbülü yığırlar, onu sonra un eləyirlər. Bəli. Biz də daşıyırıq da onları da, düz deyil. Bəli. Danışmışıq da, neçə dəfə sizə başa salmışıq. Sonra gedirik dükandan, aparırlar dükana. Dükandan alırıq. Nənələrimiz, analarımız o xəmiri yoğurur. İçinə nələr qatırlar. Sonra ona içinə fındıq ləpəsini, nə bilim, indi içlik qoyurlar. Bəli. Sonra onu qırağına bükürlər, bəzək vururlar. Neçə saat, neçə gün Ay, əziyyət çiçək çəkirlər onun üçün. Mən danışanda yoruldum. Gör bunun nə qədər bir işi var imiş. Və bəzi uşaqlar bunu kənara qoyurlar. Dişləyir, kənara qoyur. Bəli, düz deyir cırtdan. Həqiqətən də çalışmaq lazımdır ki, bunları nəzərinizdə saxlayasınız. Görürsüz elə adam danışanda Zəng yorulur. gəlir, zəng. Ay, doğrudan. Zəngin Eşidirik, səsini məndə fikrimiz başım qarışır. qarışır. Hə, uşaqlar, gedək zəngə. Müsabiqənin vaxtıdır. Dostumuz qoşulub ki, müsabiqədə iştirak eləsin. Getdi uşaqlar. Getdik zəngə. Ay çiçək bacı, bax denən niyə dişləyib qoyursan? Salam dostum, necəsən? Yaxşıyam. Adın nədir sənin? Neçə yaşın var? Cadım abi Yunis. Yunis 5 tane yaşım var. 5 dənə yaşı var Yunisin. Mən də bilirsən də cırtdanam. Hə, Yunis, oyun oynamaq istəyirsən cırtdanla. Cırtdanla oyun oynamaq istəyirsən? Bəli. Xanalardan birini seç və başlayaq oyunumuza. 2. 2. Hə, dostum. Deməli, bu xanalarda bir söz var. Bu sözü tapmaq üçün sənə kömək olaraq şəkillər göstərəcəyik. Və sən də doğru cavabı tapacaqsan. Hazırsan? Bəli. Aha, getdik.
Şəkillərə diqqətlə bax və cavabı biləcəksən. Bu nədir? Bu nədir? Bax, şəkillərə diqqətlə bax. Oğlan nə oyun oynayır? Nə? Basketbol. Basketbol. Aha, baxaq görək qutunun içində nə yazılıbdı. Aferin sənə. Əhsən Yunis. Doğru cavab verdin. Dostum, bizdən 70 xal qazandın. Səni təbrik edirəm. İkinci oyunu oynamaq istəyirsən? Bəli. Xananı seç, başlayaq. 1. 1. Getdik. Hə, Yunis. Dostum, bu qutulara diqqətlə baxmalısan. Yaxşı dostum. İçində olan əşyalar, meyvə olacaq və sən bizə 7 doğru cavab deməlisən. Yaxşı? Qutular açılacaq. Qutulara diqqətli bax. Başladıq. Baxdın hansı nömrədə, hansı əşya gözdə özü açılacaq. Diqqətli bax. İkinci dəfə də açılır. Diqqətlə bax. Diqqətli ol, diqqətli ol, diqqətli ol. La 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 la. Aha. Başladıq. Yadında qalan rəqəmləri denən və içində nə olduğu de. 2 maşın. 2 maşın. Sonra aferin. Sonra 7 banan. 7 banan. Aferin. Sonra. 18 gram soyan. 18 görək nədir? Aferin. Ağıllı dostum. 8 kaktüs. 8 kaktus. Baxaq görək. Ay, yüzüm imiş. Eybi yoxdur. Keç o birisinə. 5 portakal. 5 portakal. Baxaq. Əhsən. Sonra tez ol. Ne? 1 çaynik. 1. Baxaq. Çaynik. Aferin. Çaynik deyil ama ona benzer bir şey deyib yoxdur. Doğru cavab sayılır. 3 top. 3. Görək nə oldu? Top. Əhsən sənə. Sonra bir dənə qaldı. Birində denən. Vaxt tamam oldu. Biz 6 doğru cavab dedin. Əhsən sənə. Yunis. Gedək görək ümumi sənin nə qədər xalın var. Getdi. Yunis. Vaxtımız tamam oldu və sən 6 doğru cavab dedin. Əhsən sənə. Təbrik edirəm. Gedək görək sənin nə qədər ümumi xalın var. Ümumilikdə 130 xal qazandın. Səni təbrik edirəm. Cırtdanan hədiyyə qazanmaq istəyirsən? Bəli. 10 xalla cırtdan sənə hədiyyə verir. Olur 140 xal. Bəyəndin? Xoşva gəldi? Bəli. Hə, deməli sən 140 manat dəyərində hədiyyə qazandın. Sağ ol. Çox sağ ol, dostum. Sən də sağ ol dostum. Sağ ol. Sağ ol, dostum. Sağ ol. Cırtdan. Hə. Elə bayaqdan bunun barəsində danışırıq. Çox maraqlıdır və həqiqətən də ki, insanlar necə belə unudurlar bu nədir, israfı. Ay. Bax, bir məsələ də var ha. Bizim bir dənə də adətimiz var ki, biz nə edirik? Bayramda təmiz və təzə paltar geyinirik. Hə.
Birinci Çiçək bacı, bir sən nə deyim? Onu deyim ki, indi yeməkləri məsələn yığırıq, gətiririk evə də, düzdür? Bəli. İndi nə qoysalar da, indi onların hamısını biz yeyə bilmərik ki, hə? Bəli. İndi fikirləşirəm ki, hamısını yesək, qarışqalar bizə hücum eləyər. Düzdür. Qarnımıza gedərlər, belə qıdıqlayarlar bizi, girərlər, yeyərlər oradan. Olarsa şirin cırtdan. Şirin Deyərlər cırtdan. şirin cırtdan da bunu yeyək, gedək bunu yeyək. Olarsa şəkərbura cırtdan. Bəli, düzdür. Yəni onlar hamısını yesə həqiqətən də özümüzə zərər eləmiş olar. Bəs onda nə etmək lazımdır cırtdan? Nə paylaşmaq. Bəli, əhsən. İndi Bax, Çiçək bacı, dedin sən təzə paltar, təzə geyinmək. Bəli. Bilirsən, nənəm mənə təzə paltar alıb. Deyib ki, cırtdan nəvəm, qəhrəman nəvəm geyinsin. Bayramdır, qəşəng olsun. Mən də saxlamışam. Nə vaxt geyinəcəm? Geymədim. Gərək geyinib gələrdim bura Çiçək bacı. hə, yaxşı olardı. Görmək istərdim səni o paltarla. Şəklimi göndərərəm sənə. Bəs yaxşı cırtdan. Mənə bax. O köhnəni nə etdin bəs? Heç atmışam kənara. Bəs onu nə etmək fikrin var? Nə bilim Çiçək bacı, nə edərəm? Təzəni geyinəndə köhnəni qoyurlar kənara da. Aha, bax cırtdan mən sənə bir söz deyim. Hə. Bax bu bayramda dedik də biz çətinlikdə olanları da yadımızda saxlayırıq. Aha. Yad eləyirik. Bax bəzi insanların hətta o köhnə paltara da ehtiyacı olur. Necə yəni Çiçək bacı? Bəli, elə insanlar var ki, o qədər məsələn çətinlikdədirlər ki, köhnə paltar belə laf köhnə yox ha. Məsələn, bir neçə dəfə geyilib, yəni əlbəttə ki, laf köhnə paltarı da insan kiminlərsə paylaşmasa yaxşıdır. O qədər ki, məsələn, daha geyinmək istəmirsən, xoşun gəlmir. Ona ehtiyacı olan dostlarına, ya məhəllənizdə olan, çətinlikdə olan uşaqlara verməyin daha yaxşıdır. Yəni biz bu bayramın bu bərəkəti var da, bu gözəlliyi var ki, biz tək özümüzü düşünmürük. Görsən bax adətlərimizə bax, bir-birinin evinə getmə, bir-birlərini yad eləmə, böyükləri, kiçikləri, qohum-əqrəba. Yəni biz bundan nə edirik? Başqalarını da yad eləyir. Bu bizə nə demək istibadət? Başqa insanları da yadınızda saxlayın, onlara da fikir verin. Bu adətənlər elə belədən qalmayıb ki, ancaq əylənmək üçün deyil. Bu insanlarla birlikdir, insanları yad eləməkdir, insanlarla birlikdə olmaqdır, cəm içində olmaqdır. Ona görə də biz kasıb ailələri, çətinlikdə olan ailələri də burada nəzərə almalıyıq. Fikirləşməliyik, hə? Sənə Çiçək bir bacı. misal gətirim. Hə. Mənim nənəm nə edir? Hə. Mənim nənəm qəşəng bir adəti var. Süfrə salanda, süfrəni düzəldəndə bilsən nə edir? Təkcə öz qohum-əqrəbasını çağırmır. Məhəllədə baxır kimin ehtiyacı var, kimin ki çətinlikdədir, qonaq adı ilə çağırır. Deyir, özə gəlməsə inciyərəm ha. Belə də deyir. Hə, onlar da belə şad, sevinclə gəlirlər. Hə. Və öz də o uşaqların hamısına paltar da alır. Öz nəvələri kimi onları yad eləyir, onları öz süfrə başında qoyur. Onları Hə. dəvət eləyir. Çiçək bacı. Görürsüz? Ay Çiçək bacı. Bəli. Mənim nənəm də əslində bayramı tək keçirtmir. Bütün qonum, qonşu, kim varsa hamısına deyir ki, gəlin süfrə başında əyləşək, bayramı bərabər keçirdək. Bəli, bayramın gözəlliyi də budur da. Bayramı gözəlləyən də elə budur. Gərək bu işləri daha çox eləyək ki, bilirsən də cəhddən mən sənə keçən dəfə də demişdim. İnsan başqasını sevindirəndə nə olur? Öz də sevinir. Özünə sevinir. Çünki onun xeyir duasını eşidirsən, sevincini görürsən. Bu bayram da elə bir növ bəhanədir. Başqa insanlarla dost olmaq, sevincdə olmaq, sevinmək, sevincimizi bölüşmək. Bunlar hamısı bir bəhanədir bu bayramlar. Bu adətlər də elə məxsusən insanların özünə xidmət eləmək üçündür. Onu yaddan çıxarmayaq. Hə, Çiçək bacı, mən də bayramı çox sevirəm də. Bilirsən, əslində mən də tək bayram keçirdə bilmirəm. Yəni ki, istəyirəm ki, dostlarımız gəlsin, bərabər oynayaq. Bilirsən, Çiçək bacı, bizə keçənlə Kosa gəlmişdi. Qəşəng bizi əyləndirdi, Ay Allah. dedi, güldü, oxudu, sonra da çıxdı getdi. Belə çox yaxşı yadımda qalmışdı keçən ilki Novruz bayramımız. Hə, onda da gəldi, bilirsən nə deyirdi? Deyirdi ki, gülləri baharı, ay baharı, ay yadımdan çıxdı. Ləhləli. Qəşəng əyləndin, hə? Kosa ilə keçər, başa düşür. Hə, uşaqlar,
Yenidən xoş gəlmisiniz. Görürəm ki, köməyə ehtiyacınız var. Deməli, cırtdan burada nə üçündür? Kömək eləmək üçün. Tapmacamız belə idi, hə uşaqlar? Qanadı var, quş deyil, buynuzu var, qoç deyil. Hə, uşaqlar, o çox balaca bir məxluqdur, həşəratdır. Yəni onu biz hamımız görəndə sevinirik və arxasıca qaçırıq. Deyirlər ki, ömrü bir gün olur. Bildiniz, tez olun, göndərin. Çiçək bacı, Bəli. deyirəm yedik, içdik, doyduq. Deyirəm bəlkə indi yeməyimiz artıq qalıb da. Bəlkə onları aparaq, dostlarımızla bölüşək, hə? Bəli, mütləq. Bu mən bayaq danışdım da. Yəni artıq olanı əlbəttə ki, dişləmişlər yox ha, uşaqlar. Yox. Bəli. Dişlənmişləri yox. Hamısı salamat sağlam olanları. qəşəng qalanları biz nə edirik? Dostlarımızla paylaşırıq. Ehtiyacı olanları yad eləyirik. Bəli. Bir də uşaqlar bu barədə mütləq bizə yazın. Öz fikirləriniz mənim üçün çox dəyərlidir. Biləsiniz də, cırtdan da mən də oxuyuruq, çox sevinirik. Ona görə də nə eləsinlər uşaqlar? Novruz bayramında nə kimi xatirələri varsa, hamısını aşağıda qeyd olunan nömrəyə yazıb Yazsınlar. göndərsinlər. Bəli. Biz də bilək ki, bizim dostlarımız deyinirlər. Bayramı necə keçirdiblər? Bayramda nə cür xatirələri var? Bizim Bəli. üçün də çox maraqlıdır. Bəli, və bayaq da dediyim kimi, adət-ənənələrdir, şəkillərinizdir, rəsmlərinizdir. Məsələn, böyüklərlə çəkdirdiyiniz şəkillərdir. Əslində sizin üçün hansılar daha önəmlidir? O şəkilləri bizə mütləq çəkin, göndərin. Mütləq Və bir də göndərin. bayram əhvalatları yaddan çıxmasın ha. İstəyirik bunları biz bilək. Çox belə deyək, gülək, dostlarımız da bilsinlər də hansı maraqlı əhvalatlarımız var. Çiçək bacı, bəlkə bizə elə şeir də oxusunlar, mahnı da Bəli. oxusunlar, Novruz bayramına aid, hə? Mütləq. Əgər bilirsinizsə, mütləq. Bax, qədimi şeirlər var, nənələriniz bilər. Bayatılar var qədimi. Hə. Onları mütləq bizə göndərsinlər. Elə deyil, uşaqlar? Bəli, göndərsinlər. Hə, cırtdan bir söz də deyim. Bu nə deyirsən? Bizim bir məhəlləmizdə bir dənə ailə var. İstəyirəm bu sinin elə yeri ilə aparım onlara verim. Hə, qəşəng olar. Hə. Mənim bəzədiyim yumurtaları da görərlər ki, mən necə bir sini bəzəmişəm. Bəli. Necə bir yumurta bəzəmişəm. Bax demə ya ki, sən özün düzəltmisən bunların hamısını. Denən ki, bunu sənə cırtdan göndərib. Ya da tək getmə. Gəl mənlə gedək, mən özüm deyərəm, narahat olma. Yəni, Bəli, biraz bəlkə bəli. ola bilər deyəsən ki, hamısını mən hazırlamışam. Nə Düzdür, bilim? cırtdan. Mütləq deyəcəm, niyə? Bu adam heç kəsin zəhmətini yerə salmaz. Nə bilim, deyərsən mən- ki, süf Yo, yo, qəşəngdir bu sini, deyərsən ki, hamısını sən hazırlamısan. cırtdan. Nə bilim. Ya, mən elə iş görmərəm. Uşaqlar da məni tanıyır, sən də məni qəşəng tanıyırsan. Nə bilim, bilmirəm. Yumurtalar çox qəşəng. Ay çiçək bacı, Bəli. bəlkə gedək uşaqlarla yumurta döyüşdürək. Olar. Amma verilişdən sonra gedərik. Yaxşımı? Yaxşı. Uşaqlar Verilişini- aşağıdakı nömrələrə yazın, göndərin. Biz də çıxaq, gedək. Çiçək bacı götür getdik. Sağ olun. Sağ olun uşaqlar, salamat qalın. Getdik. Götür də, gəl. Gəl, götürüm mən Gəl. bunu, aparım, gedək. Getdik.